Allah rəhmet eləsin. Bir mömin var idi. İndi ehtiyac yoxdur oduna kömürə. Amma qədim olardı. Biz uşaq idik məsələn qışda odun alardılar. Qışda kömür alardılar. Qış üçün məsələn 3 üç ay, 4 ay, 5 ay qışda işlətmək üçün kömür alardı la. Bəzi yaxşı adamlar var idi görərdin məsələn Çömür alıb bir yekə anbar dolusudur, onu paylatdırır yavaşca vaş. Çiqoy olmayanlara paylıyun, qışda narahat olmasın. Bizim məscidin bir yaxşı alimi var idi, böyük alimi idi, çox gözəl bir alimi idi. Allah ona rəhmet eləsin. Demək onlar belə ayətullahdır, ağıllı idiniz, belə Yaxşı iş başaran idi, sonra da bir uzun müddət imamcımız oldu inqilabdan sonra. Onun yaxşı dostları vardı. O mənə danışırdı. Deyirdi ki, "Filan kəsi tanıyırsansa da, deyərdim, bəli bilirəm də kimdir o." Dedim, "Biz qışda o bir yekə anbar kömür alardı. Yığardı birinin anbarına. Gətirərdi, haçarın verərdi mənə." Diyərdi mənə qışda çimə istəsən, paylayacaqsan, bin mən biləcəyəm pisə. Çünki bunu mən sənə vermişəm. Bin mən biləcəyəm pisə. Ondan başqa heç kim bilməyəcək ki, bu kömür sənündür paylayırsan ya mənimdir paylayırsan. Qir məndə paylayardım. O da pullu adamıdır, imkanlı adamıdır. Kir mən kömürü paylıyardım, cəmaət apar-apara o pulluya söyüş verərdilər. Deyərdilər, pul onun, onu eləməlidir. Amma bizim ağa bir niyədir? Deyib də deyib, məndə də de deyə bilmirəm kimə. Ki ay qardaş, sən bilmirsən, bu elə onundur, mən paylıyıram dir illərin birində qala bilmədi. Gördüm ki, kişiyə təmiz söyüş verirlər. Kişinin adı gələndə hami əyri baxır. Dir mən birinə, ikisinə dedim. Bildim ki, elə birinə deyibsən, biləcək ammi. Dir gecələrin biri idi gecə vaxtı. Əvəl axşam yox. Hami Şədə bazarda olan vaxt yox. Deyir gecədən bir aləm keçmişdi, qapı döyüldü. Uşaq çıxdı, qapını açdı dedi, falan kəsdil. dedim, denəncə içəri dedi, gəlmirəm. Denən bir dəqiqə gəlsin, mən vacib sözüm var. Deyir çıxdım, mənim özümə danışırdı. Dirdi əlləri əsir rəngi dəyişmişdir. Yəni ürəkdən narahatdır. Bir varçı ilə belə bəyaz xoşuna gələb bəyaz dağcığına gələr. Gedib bücür narahatdır ki, mənə dey nə salam verdi, nə kəlam verdi. Mənlə çıxdım qapıya ki, həcb birdən niyə dayanıbsan? dedi bir də əgər biləm ki mən elənişlər sənin ağzundan çıxıb mənimki səndən qutara mən sənə demişdim demə o mənim niyə qulağıma gəldi çatdı bax belə şeylər də var dirdim məcidim bir tərəfi uçub yığışmışuq O axsak ah, qalnar ay balam gəlin bu məscidin bir tərəfi uçub onu düzəldək. Pul yığar doğdurur cəmaaddan. O vaxtdan pulu biri gətirərdi məsələn 10 manat verərdi, biri məsələn 15 manat verərdi, biri 20 manat verərdi. Deyim məsələn biri fəhləd gətirər 15 manat verir. Biri əldə şey satır Çaşq adamın biri idi 10 manat gətirib verir. Bu hacı da çıxadırdı 15 manat verirdi. Hami deyir, nə ayrı baxır deyona. Fəhlə də 15 manat verib, odacı dünya onundu, o da 15 manat verir. Sonra deyir, gedərdi evə də pulu yığardılar, sayardılar, verərdi. O adam ki bu işi elleyəcə ona, ondan gedərdi evə. Deyir, gecə gələrdi. Hacı Nə qədər yığıld məsciddə? Gördün məsələn 200 manat yığıldı. Ora nə qədər lazımdı? Ora 2000 lazımdı. Digər digə bu 1800. -i. Deyərdim ay kişi mını bir dəfə cemaatın içində elə. Pis deyillər sənin dalı ucaq. Deyim mənim vəzifəm odur. Öz Allah deyəni eləyəm. Əya onun da vəzifəsi budur, mənim dalımdan söyüş verə qoy versin. Ona cin vacib elə mənim dalım. Lap tutalım ki mən pul vermirəm. Pul verməyəndə görə söyüş sövəsən. Bax belə şeylər də var. Adam var, nə eləyir, atır dəxillilər. Dəxillər sinanda o şad olacaq. O ki ayələr bizə deyir, qiyamətin günündə əməllər ki verildi Onda görəcəksən, bəzi insanların əməl məktubu veriləndə şad olacaq. Quranun ayələrini oxuyursan ki, bəzi insanlar da ağlayacaq, narahat olacaq. Biri şad olur. Ha umuqra u kitabiyə. Mən bilirdim ki, qiyamət var. Bilirdim hər şey yaxşıdır. Bilirdim Allah başımın üstündədir. Ax oh, gəlin mənim nömrəmə baxın. Gəlin mənim qiymətimə baxın. Gəlin mənim məktubuma baxın. Beləncə deyim. Adam da var göz yaşı.